Sumqayıtda yaşayan 2-ci Qarabağ müharibəsi qazisi Əliyulla İbrahimov aidiyyatı qurumları olan müraciətlərinə baxılmamasına ağzını dikərək etiraz edib. Digər qazi Nəsimi Dadaşlının sözlərinə görə Əliyulla İbrahimov şəraiti yaxşı olmayan bir evdə yaşayır, işləmir, müalicəsi üçün isə maddi imkanı çatmır. Deyir ki, şəxsi ilə birlikdə dəfələrlə aidiyyatı qurumları müraciətlər etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Dadaşlı Nəsimi Qəmbəroğlu, Qarabağ müharibəsi iştirakçısı qazi. Deməli, problemimiz, şikayətimiz nədən ibarətdir? Sumqayıt şəhəri, gördüyünüz bu bizim qazimiz İbrahimov Əliyulla Çingizoğlu. Deməli, 2-ci vətən müharibəsinin iştirakçısıdır. Füzuli istiqamətindən döyüşə başlayıblar da Şuşaya qədər döyüşə-döyüşə gediblər. Ensali hərbi hissənin tərkibində. Əli Şuşa yaxınlığında düşmənin atdığı mərmilər nəticəsində ağır kəllə-beyin travması, qəlpə yaralanması ilə yaralanıb, lakin buna baxmayaraq igidlik göstərib, cəsur döyüşçülərimizlə bərabər Şuşaya kimi Şuşanın alınmasına iştirak edib, Şuşanı alıblar tam orada üç rəngli bayrağımızı asıblar və şükür Allaha, Allahın qismətidir, bugün sağ salamat qayıdıb gəlib evinə, eşiyinə. Amma qazimizin problemi bundan ibarətdir ki, müharibə qutarandan bu günə kimi əli dəfələrlə aidiyyəti orqanlara müraciət edib ki, məni işlə təmin edəsiniz, mənə bir dəstək olasınız, mənə bir yardımcı olasınız. Yəni, mənəvi, maddi yardım edəsiniz, vəziyyəti göz qabağındadır. Bax, evin təmirsiz olduğunu, ailə vəziyyətini, ailə durumunun dəfələrlə ərizə ilə müraciət olunub aidiyyəti orqanlara, Sumqayıt Şəhər İcra Hakimiyyətinə, birbaşa Cənab Zakir Fərəzova ərizə ilə müraciət olunub. O tarixdən bugünə kimi də heç bir yəni dəstək olmayıb. Heç bir yəni nəticə olmayıb bu ərizələrin gedib gəlməyinə. Aylarla bu adam ən azından bir çörə pulu çıxarmağa iş istəyib. Yəni başqa heç bir şey. Nə bayramlarda, nə yeni il axşamı, nə bayram axşamı, nə bir İldə nə qədər bayram olur, ildə nə qədər bir yardım eləyirlər. Demirəm, qazilərə yardım olunur, dəstək olunur. Amma bu qardaşımız, Əli qardaşımız, qazi qardaşımız bugünə qədər bir adam onun dəstəyinə, səsinə səs verən olmayıb. Məcburiyyət qarşısında qalıb, dəfələrlə gedib gəlib aidiyyəti orqanlardan buna yardım istəyib, dəstək istəyib, kömək istəyib. Amma ki, bir diqqətdən kənar qalıb da, bu adam da qayğı olmayıb, diqqət olmayıb, ona görə bu adam məcbur olub, bu günləri etiraz olaraq, etirazını bu formada bildirir, ağzını iynə sapla tikib, aclıq aksiyası elan eləyib. Yəni, bu hamı üçün, bir tək qazilər üçün yox, şəxsən bir vətəndaş kimi, bir millət kimi, bir xalq kimi, bizi üçün də bir negativ haldır, bir mənfi haldır. Mən buradan səsimi ölkə başçısı, Ali Baş Komandana cənab İlham Əliyevə səsimi bildirirə çatdırmaq istəyirəm ki, Vice Prezidentə səsimizi bildirmək istəyirəm ki, bu insanla, bu qazimizlə yaxından maraqlansınlar, aidiyyəti qurumlar, eşitsinlər, bu qardaşa bir dəstək olsunlar. Yəni, bu qardaş sənətlərin yığmağında, bax, problemlər yaranıb, çətinliklər yaranıb. İndiyənə kimi bu adam iynə dərmanla evdə müalicə olur, xəstəxanalarda müalicə olub iynə dərmanı imkanları olmur, çətindir. Balnitsada yatmaq, xəstəxanada yatmaq, gedib gəlməyə, heç bir yerdə işləmir, heç bir yerdən yardımı yox, köməyi yox, işləyəni yox. Bir qoca yaşlı anası var, xəstə anası var. O da bir pensiya ilə bu boyda evdə ailə var, külfət var, körpə uşaq var. Bunlara bir gəlib qapını döyən, maraqlanan yoxdur. Bunlara bir kömək eləyən, yardım eləyən yoxdur. Bipsi oğlu Rövşən Təhməzov. Eyni qrupda döyüşüblər, şəhid olub. Yəni, belə qazilərimiz çoxdur. İmkansızlıqdan, işsizlikdən, bu dəqiqə işsizlik problemidir. Mənlə dəfələrlə, bax, Əmək Vahəli Sosial Müdafiəsi Nazirliyinə, iş tələbinə,
Hospitala, xəstəxanalara, sənədlərində problemlər yaradırlar bunu düzəltməyə. İşsizlikdən adam əziyyət çəkir. Ən azından heç olmasa bir minimum maaşla, bir işlə təmin olunardı. O da olmayıb. Heç olmasa bir bu icra hakimiyyətində bu strukturlar var, şöbələr yaranıb. Mən buradan səslənirəm Sumqayıt şəhərinin icra hakimiyyətinə, icra başçısına. Xahiş edirəm Əli qardaşımıza, qazimizə dəstək olsunlar. Yəni bu qədər QHT-lərimiz var, qeyri-hökumət təşkilatlarımız var, bu qədər yardımsevər insanlarımız var, bu qədər xeyriyyəçilərimiz var. Qazilərimizə, şəhid ailələrinə dəstək olurlar, sağ olsunlar. Xahiş edirəm Əli qardaşımıza da dəstək olsunlar, bir kömək olsunlar, o da bir işlə təmin olsun. O da bir sabahları bir ailəsini saxlaya bilsin, bir işləyə bilsin. Amma bu formada heç kim istəməzdi ki, ağzını tikib etiraz aksiyası eləsin. Əfsuslar olsun ki, məcburiyyət qarşısında qalıb, bezib. Adam intihar eləmək istəyib, özünü binadan atmaq istəyib, qoymayıblar, saxlayıblar. Elə oradan müharibədən gələndən sonra xəstəxanalarda da yatıb. Ondan sonra, yəni bu uşaq çox narahatdır, dadım. Çox narahatdır. Şikayət də edib. Nə deyim sənə yer? Bax, bir evdən 3 tane soldat göndərmişəm, bax bu evdən mən alam. Əsgər. Bax, biri şəhid olub gəlib. Hı-hı. Onlar mənim evimdə olub da, yəni bir yerdə yaşayan uşaqlar. Allah rəhmət eylesin sənə şəhidlərə. Birini qaytardılar, onun qardaşı gəldi. Bu da mənim böyük oğlum, könüllü getdi. Yəni gedib, indi şükür Allaha, gedib, gəlib, indi hər an bir qisməti. İndi mən bir dənə onu deyim, tələb edirəm ki, mənim uşağımı, yəni, arxa dayansınlar da. Bir kömək olsun. Çünki bir uşağım da mənim xəstə uşaqdır. O qardaş saxlayırdı onu. İndi bax, evdə mənim xəstə uşağım var, ciyər xəstəsidir özdə. Nə deyim, bir dənə ona kömək istəyirəm. O qapını bağlayır, oturur, nə yemir, nə içmir, haçansə nəsə əsəbləşir, nervlənir, biz heç nə demirik. Haçan öz könlüyünlə bu tərəf bu evə keçdi, keçdi. Yəni dindirib, çox əsəbilidir. Dərman atır, ya yata bilir, ya yata bilmir. Beyin pozulub, əsəb, nervi pozulub, psixi. Çox, heç çox. Bax, qulağından çirk gəlir atam. Hı-hı. Gözün biri görməməzliyi var. Başı, beyni elə deyil də, yəni bu müharibə cəlində olub da bu uşaq. Qapını şəhidimizə gəliblə, amma belə hı. Yox. Belə əlyurluya görə heç kəs mənim qapımı açmayıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.